hükümet, prezident, onun etrafı her neyse günahkardır. Ama o diktatör izin veren, onların öz başlıklarına göz yuman birinci növbe günahkar halktır. Millet özümüzdür. Özümüz öz tarihimize layıkıydık, öz geleceğimize layıkıydık. Buna bir son verilmelidir. Bu günlerin Qarabağda, Şuşada, Şuşada Akşın oğlu, Şuşada ermeni prezident seçkiler eriyir. Seçkiler keçirdi. Bizim Milli Məclisin vəkilləri, millet vəkilləri hərəsə ağzından bir quş bırakır. Orxan. İşləri gücləri ancaq milləti təhqir eləməkdir. Fazil Mustafa, millet vəkili, son olaylara münasibətində xalqı itdirib təhqir eləyib. Niyə dostlar, niyə bu millət bu qədər vaqiyyət və həyatına, öz taliyinə, öz gələcəyinə? Mənim polislərə xüsusilə güc strukturlarına sözüm var, çağırışım var. Baxın, diktatura aydındır. Aydın da İlham Əliyev kreslosunu doğruyur. Aydın da onun ətrafı, malın, pulun, rüşvətin, korrupsiyanın içində xoş dolara yaşamaq. Amma siz polislər, siz bizim xalqın, bizim millətin içindəsiniz. Qardaşımızsınız, atamızsınız, əmimiz oğlusunuz. Sizin bir qram vicdanımız yoxdur, hökumət hakimiyyətin sözüyle, diktatora sözüyle milleti xalqı təhqir edirsiniz. Allah'a and olsun bu millet sizi bağışlamayacaq. Bağışlanılmağa layık değilsiniz çünkü. Amerika'da gördünüz polisler necə bu xalqın qabağında diz çökdülər. Hansı ki qaralar, irqçilik elədikləri qaraların hələ ixtişasıydı, qaraların aksiyasıydı o. Ama biz öz xalqımızda hamımız eyni rəngdə, eyni dinə, eyni mənsuba qulluq edirik. Ama biz hayatımızda bu dərəcədə laqeydik. Onlar da ondan istifadə edirlər. Onlar bilirlər ki, biz seçməyə getmirik. Mən bir il bundan da bak, siyasi məhbuslarla bağlı məqalə yazmışdım. Onda Əfqan bəyimiz içeride işkence verirdiler. Baba Həsənova, Salih Rüstəmli, Əfqan Muxtarlıya. Her gün Qarabağ hakkında papaslı çıxışlar eriyen hakimiyyət. Qarabağ qazilərinə işkence verir. Hansı Qarabağı alacaq axı bunlar? Üstündən bir il keçib yenə Baba Həsənova içeride işkence verirlər. Yenə dəyişən bir şey yoxdur. Tofiq Yaqublu. Mənim sonunda iktidara tək sözüm var. Baxın, Süleymana qalmayan dünya sizə qalmayacaq. Axır əvvəl gedəcəksiniz. İnsanların, xalqın əliylə, yoxsa xarici qüvvələrin əliylə, hər hansı bir şəkildə siz bu hakimiyyətdən gedəcəksiniz. Axır əvvəl gedəcəksiniz. Unutmayın, unutmayın ki, insanların iktidarı iktidardakı insanlardan çox daha güclüdür. Çok teşekkür ederim dostlar, sağ olun. Ben söz vermek istedim, çıkış eləmək istedim, üzerinde sözü olan, itirilmeyen adamlara çıkış eləmək istedim. Ben Əfqan Bey'e söz vermek istedim. Elə bax, elə tut, buranı elə danışmıram. Biz Alman izolyasyon siyasi mühacirlər növbəti dəfə səfirliyimizin önündə atışa keçirdilər. Biz təəssüflər edirik ki, 93-cü ildən bugünə qədər bu səfirliklərimizin önündəki aksiyalar başa çatmır. Bu aksiyalarda başa çatmır ki, Azərbaycanda hakimiyyətdə 93-cü ildən bugünə qədər bir ailə, bir sülalə hakimiyyətdədir. Və 93-cü ildə biz Respublikamız ikimikliyəsində xalqın hakimiyyətini yox, ümumiyyətlə Respublikamız ikimiklik və Azərbaycandakı dövlət quruluşu Respublika quruluşu deyil, artıq feodalizmdir. Və Azərbaycandakı demokratik qüvvələr hər hansı bir diktatorla yox, biz feodalla mübarizə aparırıq, monarxla mübarizə aparırıq və bizim mübarizəmiz Respublika uğrunda olan mübarizədir. Bir neçə gün əvvəl, burada məndən əvvəlki da bildirdi ki, polis indiyə qədər görünməmiş həyatsızlığı edir. Əslində, həmin həyatsızlıqlar həmişə olur, həmişə bu hadisələr baş verir, sadəcə total şəkildə olmayır. Ayrı-ayrı fərdləri
o üsulla aparıblar. Ayrı-ayrı insanların kapısını sındırıb evinə girirlər. Ayrı-ayrı bizim aktivistləri vəhşi üsullarla işgəncəyə məruz qoyurlar. Fərq ondan ibarət İlham Əliyev artıq o qədər azınlaşıb ki, etdiyi cinayətləri özləri çəkir. Sosial səbəkələrdə əlman işgəcəsi, əlman işgəcəsi, əlman halda defa götürürlər ki, biz istədiyimizi edə bilərik. İlham Əliyev hesab edir ki, koronavirus dövründə bütün ölkə başlayır.